Bu keçən sualların hansındasa bilmirəm, bu sual təkrar verilmişdi. Mən cavabladım, dedim ki, ilahə adı qoymaq olmaz. Çünki ilah kəlməsinin sanki qadın cinsi kimi anlamına gəlir bu. Ona görə məsələn kişiyə ilah adı və yaxud da qadına ilahə adı, bu mənadadır. Ona görə olmaz. Çünki ilah kəlməsinin mənası məbud deməkdir, yəni ibadət olunan. Ona görə kimin adı ilahədirsə, onu mütləq dəyişdirməlidir imkan daxilində. Ən azından nizamla, sistemlə dəyişdirə bilməsə, ən azından o adı el arasında da olsa belə tələffüz etmək və yaxud da çağırmaq olmaz. İhlasla.com saytı tərəfindən təqdim olundu.